Sovet dövründə Bakının layihələndirilmiş və dizayn olunmuş qurğuları bu imkanı verməsə də, son illər fasiləsi su təchizatı ölkədə 80%-dən çoxdur. Bunu Azərsu Açıq Səhmdar Cəmiyyətinin Planlaşdırma və Keyfiyyətə Nəzarət Departamentinin rəisi Bahadur Kəngərli bugünkü mətbuat konferansında deyib. Bir çoxunuzun yadındadır ki, günün 6 saatı 3 saat səhər, 3 saat axşam qrafiklə əhaliyə suyun verilməsi mümkün idi. Lakin görülmüş işlər nəticəsində istehlakçı sayının artmasına baxmayaraq, kifayət qədər artım olmasına baxmayaraq, bu rəqəm 80%-in üzərindədir. Bildirildi ki, qiymət artımından sonra ölkədə su təchizatı 80%-dən 100%-ə çatdırılacaq. Bununla da suyun keyfiyyətinə tam təminat veriləcək. Abşeron yarımadasında qəsəbələrdə əhalinin suya olan tələbatı, onların maşınlar vasitəsilə su ilə təmin olunması da müzakirə edildi. Qurum rəsmisi bildirdi ki, həmin ərazilərdə də problem həllini tapacaq və əhalinin su təminatına dair investisiya layihələri icra olunacaq. Tullantı suları ilə bağlı qaranlıq məqamlara da aydınlıq gətirildi. Bildirildi ki, təəssüflər olsun ki, yağış sularının qarşısının alınması öhdəlik olaraq cəmiyyətin üzərinə düşüb. Təəssüf olsun ki, bugün bir qarışıq sistemlə rastlaşmışıq və məcburiyyət qarşısında biz həm də yağış sularını idarə edirik. Abşeron yarımadasında yerləşən o 60-dan artıq qəsəbə, Bakı şəhəri, Sumqayıt şəhəri, Xırdalan şəhərləri, bunların ərazisinin, ümumi ərazisinin bir 70%-i kanalizasiya sistemi ilə təmin olunmadan inkişaf etmişdir bu qəsəbələr. Bu ərazilərdə də su basma hallarının təsadüf edilməsi 50-yə yaxın belə bir ünvan vardır ki, burada su basma halları insanların özü tərəfindən süni sürətdə torpaqlanaraq tikinti altına verilməsi səbəbindən baş verir. Öhdəliklərin müəyyən edilməsi və bu işlərin hansı qurumlar tərəfindən icra olunmasının müəyyən edilməsi ilə bağlı artıq Nazirlər Kabinetinin aidiyyatı qurumlara tapşırığı da var və bu gün bu istiqamətdə müvafiq işlər aparılır. Bütün bu suallara Azərsuyun bugünkü mətbuat konferansında aydınlıq gətirildi.